Torpaqlarımızın işğaldan azad edilməsi uğrunda vuruşmaq, canından keçmək onun müqəddəs amalı idi. Elə bu amalla da şəhidlik zirvəsinə yüksəldi Xəqani Əsgərov. Kiçik Çavuşun Xaçmaz rayonunda xatirəsi anılıb. Bilirəm, o məni duyur, eşidir. O həmişə yanımda olmağı o mənə hiss elətdirir. Deyirəm, Xəqani, mənim zəhmətim sənə halal olsun, oğul. Hər oğul qəhrəman ola bilmədiyi kimi, hər ana da qəhrəman anası ola bilmir. Mən bugün oğulumla fəxr edirəm ki, o qəhrəmandır, mən də qəhrəman anası. Xaçmaz rayonunun Xudat şəhərində boya başa çatmışdı Xaqani. Təhsil aldığı iki saylı məktəbdə hamı onun gələcəkdə bacarıqlı bir hərbçi olacağına inanırdı. Hərbi hazırlıq dərslərində Xaqani öz bacarığı, fəallığı, vətənpərvər hissləriylə hamıdan fərqlənərdi. Odur ki, hərbi xidmətini uğurla başa vuraraq həyatını həmişəlik hərb sənətinə həsr etməyi qərarı alır. Məktəbdə müəllimələr deyir ki, hərbi səhnəciklərdə oynamağı o çox sevərdi. Həmişə vətənpərvər ruhda böyüdü. Bəlkə də o hərbiçi də olmasaydı, o müharibə başlayanda o könüllü qoşulacaq idi. O cür belə mərd, qeyrətli, hər şeydə, hər yerdə irəli getməyi, o aktiv olmağı çox sevərdi. O durmaz da gəlir, müharibə başlasa, o hərbiçi olmasaydı o gedəcəkdi. Müddətdən artıq xidmətdə olan Xaqani Əsgərov vətən müharibəsinə böyük ruh yüksəkliyi ilə qatılır. Hərbi maşında tuşlayıcı vəzifəsini yerinə yetirən kiçik çavuş ön sırada hərəkət etməklə düşmənin çoxlu sayda canlı qüvvəsi və hərbi texnikasını məhv edir. Təlimlərdə çox təcrübə qazanmışdı. Yəni ki, çox işində sərrast idi, bacarıdı işində dəqiqliyi ilə. Füzuli döyüşlərində faqat deyən raket var. Yəni raketlə vurulub, düz deməli tuşlayıcı olan yerə vurulub, o raket beterin içinə girib. Yəni ki, o da şəkil də var ki, beterin içinə girib, onu da görmüşük biz. Bu günlərdə igid şəhidin məzarı ziyarət olunub. Qeyd edək ki, Xaqani Əsgərov Füzuli-Xocavənd istiqamətində gedən döyüşlərdə göstərdiyi şücaətlərə görə vətən uğrunda medalı ilə təltif olunub. Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Xaçmaz.